Birleşmiş Ştatların Kaliforniya ştatında çimərliklərin birində bədbəxt hadisə baş verib. İri ağ akula dənizdə çimən şəxslərə hücum edib. Hadisə sahildən 20 metr məsafədə baş verib. Akula hücumu zamanı bir nəfər xəsarət alıb. Şahidlərin dediyinə görə akulanın uzunluğu 3 metrdən çox olub. Yırtıcı balığın sahilə bu qədər yaxınlaşmasının səbəbi məlum deyil. Kaliforniya sahillərində akula hücumu nadir hallarda qeyd alınır. Son bir neçə 10 ildə 47 hücum baş verib. Bunlardan ikisi insan ölümü ilə nəticələnib.